Biləcəridə dəmir yolunun lokomotiv deposundakı yataqxanada məskunlaşan qaçqınlar artıq, necə deyərlər, həyatlarının bu qatarının yükünə davam gətirə bilmirlər. Yataqxananın bərbat vəziyyəti bir yana, hər an övladlarının təhlükə altında olması da onları yaman cana gətirib. Vəziyyətdən çıxış yolunu isə bugün hərəkətdə olan qatarın qarşısını kəsməkdə görüblər. Biləcəri qəsəbəsi lokomotiv deposunun yataqxanasında məskunlaşan məcburi köçkünlər yaşadıqları şəraitə etiraz olaraq qatarın qarşısını kəsdilər. Sakinlər deyir ki, iki mərtəbəli binada 30-a yaxın ailə məskunlaşıb. Nəzərə alsaq ki, hər ailədə minimum 5 nəfərdən ibarətdir və bütün ailə üzvləri bir otaqda qalır, deməli vəziyyət aydındır. Şikayətçilərin sözlərinə görə elektrik xətləri heç bir təhlükəsizlik qaydaları gözlənilmədən çəkilib və hər anımız təhlükə altındadır. Bina ilə ara məsafəsi 7-8 metr olan qatar xəttindəki yüksək elektrik gərginliyi isə təhlükənin əhəmiyyətini daha da artırır. Bir müddət qatarların hərəkətinə mane olan sakinlər öz etirazlarını bildirdikdən sonra geri çəkildilər. Ancaq qarşı tərəfdən də qatar gəldiyi üçün məsələ biraz da qəlizləşdi. Buna baxmayaraq bir müddət sonra qatarların hərəkəti tənzimləndi. 22 ildir burada yaşayırıq. Uşağımız evləndirmişik. Bir otağın içində hamımız üst-üstə yatırıq. Sağ xalan qurban. Gözləyirəm ki, mən yoldaşım xəstədir. Qapının ağzında yatır. Mən gözləyirəm ki, o dursun ayağına, mən durum ondan sonra keçim, gedim çölə. Orada uşaq saxlamaq olar mı? Burada üzür götürmək olar mı? Bu zibillikdə nə dəfə gözləndik üçün biz sirkələndik. Evin içində elə birlik zəlzələdir. Müsahiblərim deyir ki, uşaqları qorumaq müşkül məsələyə çevrilib. Hər dəqiqə ərazidən qatar keçir. Əlacsız qalan sakinlər övladlarını qorumaq üçün özlərinə məxsus üsul seçiblər. Onlar üçün hasarlanmış ərazini oyun yeri kimi ayrıblar. Yaracağımız qalır çöldə ki, uşaqlarımızı göz bıraq. Sağlıq bıraq, oynayın burada. Məsələ ilə əlaqədar qaçqın və məcburi köçkünlərlə iş üzrə Dövlət Komitəsindən isə bildirildi ki, həmin ərazidə araşdırma aparılacaq və yalnız bundan sonra mətbuata məlumat veriləcək.